Yazı az qalıb. Buna görə Yaponiyada və Çində sakura ağaclarının çiçəklənmə mövsümü başlayıb. Qərbə səslənsə də Yaponlar bu hadisəni həyat və ömürlə əlaqələndirib. Çiçəklənməsindən 10 gün sonra solmağa başlayan sakuralar zamanın necə tez keçdiyini ifadə edir. Şəkil çəkdirmək, əhval-ruhiyyəni qaldırmaq və vaxtlarını keçirmək üçün sakinlər parklara üst tutub. Qabaqcıl texnologiya və daim yenilikləri ilə seçilən Yaponlar bu ağacların çiçəklənməsi ilə dünyanın dörd bir yanından turistləri də cəlb edə bilir. Bir neçə gündən sonra yaz mövsümü başlayır. Sakura ağaclarının çiçəkləməsi də baharın əsas əlamətlərindən biridir. Yaponiyanın Kawazu şəhərində yüzlərlə insan mənzərədən zövq almaq üçün parka üst tutub. Bəzi ziyarətçilərin üzündə maskalar görmək mümkündür, çünki sakinlər üçün koronavirus mövzusu hələ də gündəmdədir. Yaponiyada sakinlərin çoxusu hələ də maska taxır. Lakin mən şadam ki, uzun müddətdən sonra sakura ağaclarının çiçəklənməsini görmək üçün hər kəs bura gəlib. Çində də sakura ağaclarının çiçəkləməsi parklara ziyarətçilərin axını ilə müşahidə olundu. Məkana gələnlər deyir ki, bu il digərlərindən fərqlənir. Pandemiyadan sonra buraya daha çox insan gəlib. O qədər məhdudiyyət və nəzarət yoxdur. Səyahət etmək daha rahat olub. Mən bura şəkil çəkdirməyə gəlmişəm. Təbiətin yaratdığı gözəl mənzərə insanların növbəti fəsli yüksək əhval-ruhiyyədə qarşılamağa vadar edir. Maria İvazova, Şəlalə Şəfiyeva, İTV Xəbər.